Əlbəttə ki, bu üç hadisənin arasında müəyyən bir əlaqə var. Amma mən bəzi şərhlərə rast gəldim. Deməli, o fikirlərlə razı deyiləm. Hesab eləmirəm ki, İlham Əliyevin bu qəfil seçki qərarı elə dövlət katibinin köməkçisi James O'Brien'la görüşdə dərhal bir anidən yaranıb və görüşü başa çatdırandan sonra da sərəncam verib. Belə yanaşmaları doğru saymıram. Mən hesab edirəm ki, İlham Əliyev bu növbədən kənar seçkilərin keçirilməsi qərarını hardasa Qarabağdakı axırıncı antiterror əməliyyatından bir neçə gün sonra verib. Deməli, o yəqin ki, həm biraz əvvəl dediyim analizləri nəzərə alıb, həm də məhz orada hiss eləyib ki, artıq xalqa bundan sonra daha heç nə verə bilməyəcək. Yəni bu axırıncı müjdə də xalqı çox ciddi şəkildə sevindirmədisə, tərpətmədisə, mütəəssir etmədisə, artıq Azərbaycan hakimiyyətinin ona verəcəyi heç nə qalmayıb. Və ondan sonra o nə elədi? O da acığını xalqımızdan belə çıxdı ki, qoymadı ki biz sevinək. Hətta sevinmək istəyənlərə də hökumət imkan vermədi sevinməyə. Hər gün həbslər, hər gün kimlərinsə ya cinayət ittihamı ilə, ya inzibati ittihamla həbs olunması. Bax o həbslər başlayandan bu növbədən kənar seçkilərin planı cızıldı. Deməli, hökumət bir tərəfdən düşündü ki, artıq bundan daha öz aləmlərində böyük dividend əldə eləmək imkanları yoxdur. Artıq Xankəndinə də bayraq sancılıb. Bundan sonra Azərbaycan hökuməti yalnız itirəcək daxildə. Və eyni zamanda xalq da o qədər narazıdır ki, hətta bundan sonra da sevinmir. Deməli, bu xalqa onların təbirincə bel bağlamaq olmaz. Əllərinə fürsət düşən kimi bizdən azadlıq tələb eləyəcəklər, azad seçki tələb eləyəcəklər. Ona görə də biraz da qorxudub, biraz da repressiyaya məruz qoyub, tamamilə müqaviməti qırıb, ondan sonra da növbədən kənar seçki keçirmək lazımdır. Mənim fikrimcə açığım qərar o zaman yaranıb. Amma bu təsadüfdür ki, o dövlət katibinin köməkçisi ilə görüşdən dərhal sonra bu sərəncamı verib. Amma ola bilsin ki, elə qəsdən bu vaxta salıb, orada bir gün, iki gün o tərəf bu tərəf ola bilərdi. Onu bəlkə qəsdən də belə salıblar ki, insanlarda belə bir təəssürat yaransın ki, aha, bu artıq ABŞ-dan da saxta seçicilərə razılıq alıb. Bilirsiniz, belə şeylər mümkün deyil. Heç kim qalxıb ABŞ rəsmilərinin qabağında nə deyə bilməz ki, mən seçicini saxtalaşdıracağım, sən göz yum. Nə də ABŞ rəsmiləri heç kimə deyə bilməz ki, yaxşı sən narahat olma, get seçicini saxtalaşdır, biz buradayıq. Belə şeylər olmur. Bu məsələ əminəm ki, heç dövlət katibinin köməkçisi ilə müzakirə də olunmayıb. Amma bu hadisələrin arasında səbəbli əlaqə nədən ibarətdir? İlham Əliyev, hansı ki artıq ürəyində bu qərarı vermişdi ki, növbədən kənar seçkiyə gedəcək, o yaranmış fürsətdən istifadə eləyib. Deməli, dövlət katibinin köməkçisi ilə o konstruktiv danışıqlarda sülhə doğru addımlar ataraq, hansına ki aylarla müqavimət göstərirdi, amma indi o addımların hamısına razılaşdı. Birdən-birə Ermənistandan gələcək iki əsrimizə qarşı 32 əsir vermək, qaytarmaq qərarına gəldi. Dünənə qədər razılaşmadığı Vaşinqton görüşünə də razılaşdı. Brüssel görüşünə də razılaşdı. Prosesi davam etməyə razılaşdı. Ümumiyyətlə çox konstruktiv bir bircə bəyanat qəbul edirlər ki, biz sülhə doğru gedirik. Xüsusilə də heç Rusiyanı belə deyək də gözləmədən bu addımları atmaqla o münasibətləri biraz yumşaldıb, bu nisbətən yumşalmış münasibətlər şəraitində seçkini təyin etdi ki, istər-istəməz bugün Qərbin daha çox diqqəti Azərbaycan-Ermənistan münaqişəsinin sülh yolu ilə həll olunmasına yönəlib Cənubi Qafqazda nəinki demokratiyaya. Baxın, hətta Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsində qalmasına da tolerant yanaşırlar. Rusiyanın Gümrüdəki hərbi baza saxlamasına da göz yumurlar, tolerant yanaşırlar. Özləri Paşinyan hakimiyyəti ilə razılaşırlar ki, eybi yox, tələsməyin, yavaş-yavaş həll eləyək bu məsələləri. Deməli, birinci onlar üçün prioritet bu sülhdür. Və sanki o sülhü müjdə olaraq beynəlxalq aləmə verməklə səssiz bir razılaşma təklif eləyib beynəlxalq aləmə, qərb dünyasına ki, sizə ən çox lazım olan bu idi, gəlin siz bunu alın. Mənə də ən çox lazım olan hakimiyyətdir, mən də bunu alın. Amma bu barədə hər hansı bir danışıqdan söhbət gedə bilməz. Və heç bir beynəlxalq təşkilat Azərbaycan hakimiyyətinin qarşısına belə bir razılaşmaya gedə bilməz ki, sənin saxta seçicilərinə göz yumacağıq. Zaten göz yumsalar görəcəyik.
İndiyə qədər olan seçicilərə verilən beynəlxalq reaksiyalarda görmüşük və indi seçicilər saxtalaşdırılacağı təqdirdə, mənim buna şübhəm yoxdur. O zaman beynəlxalq reaksiyalara da biz də diqqətlə baxacağıq. Biz əgər orada hansısa bir sövdələşmə elementi görsək, çox açıq şəkildə fikrimizi bildirəcəyik. Necə ki, vaxtı ilə olub belə hallar. Azərbaycanda seçkilər saxtalaşdırılanda bəzən çox təəssüf ki, 2000-ci ilin əvvəllərində deməli, ABŞ rəsmiləri tərəfindən demokratiyaya doğru bir addım atıldı, bəyanatları verilib və bizim tərəfimizdən də sərt tənqid olunub. İndi də əgər bənzər hadisə olarsa, mən gözləmirəm açılır, biz buna reaksiya verəcəyik. Amma mən hələlik belə bir sövdələşmənin, razılaşmanın olduğunu düşünmürəm. Amma onu düşünürəm ki, İlham Əliyev özü şəxsən bu işlərin qrafikini elə düzüb qoşub ki, deməli, növbədən kənar seçki ilə sülh prosesini paralel aparsın ki, dünyada heç kim indi Cənubi Qafqazda yaranmış bu sülh ümidlərini belə deyə çorlamasın, kəskin bəyanatlar verməsin və hamı ümidlə baxsın ki, nəhayət Azərbaycanla Ermənistan arasında sülh əldə olunacaq. Yeri gəlmişəm, bu barədə də xalqımız düşünməlidir. Əslində, ən çox bizə lazım deyil sülh. Biz torpaqlarımızı azad eləmişik və bizə bundan sonra müharibə lazım deyil və Azərbaycan can atmalıdır bu sülh üçün. Amma gör, biz nə günə qalmışıq ki? Deməli, bütün dünya yığışıb, çalışır ki, biz sülhə gedək, əlavə bir üçüncü bir savaş çıxmasın regionumuzda və Azərbaycan hakimiyyəti buna hə deyəndə hamı sevinir ki, nə yaxşı, üçüncü bir savaş olmayacaq. Görürsünüz, Azərbaycandakı hakimiyyət xalqına nə qədər yaddır, xalqının maraqlarını düşünmür. Bugün deməli, o sülhü bizə məcburiyyətlə gətirirlər faktiki. Nəyə görə biraz əvvəl olmurdu ki o? Həmin Brüsseldir, həmin Vaşingtondur. Nə dəyişdi ki, indi daha getmək olar ora? Ona görə də hesab edirəm ki, açıqı, bu işdə əlbəttə ki, Azərbaycan hökumətinin bilikli rol oynadı. Mən elə belə də demişdim. Bax, biraz əvvəl, indi mənim çıxışlarımı izləyən izləyicilər, dostlar xatırlayacaqlar. Bu qərblə konfrontasiya dərinləşəndə mən bunu açıq-aşkar demişdim ki, Azərbaycan hakimiyyəti qətiyyən bu konfrontasiya sona qədər getməyəcək. Azərbaycan Belaruslaşma seçimini etməyəcək, çünki bu ağır sanksiyalar deməkdir. Bax, mən elə belə də demişdim bunu ki, bu çox ağır sanksiyalar deməkdir və Belaruslaşmaya getmək o çox primitiv təfəkkür var ki, həddindən artıq öz xeyrini, zərərini bilməyən adamlar haqqında deyirlər ki, həm də çox həddindən artıq xəbis, mənim bir gözüm çıxsın, qonşunun iki gözü çıxsın. Mən belə də ifadə eləmişdim ki, bax, belə olar. Azərbaycan hakimiyyətinin Belaruslaşma xəttini axıra qədər davam etdirməsi o təfəkkürün təntənəsi olar. Mən Azərbaycan hakimiyyətinin buna gedəcəyini gözləmirəm, çünki itirəcəyi çox böyük şeylər var. Lukaşenkonun nəyi var ki, itirsin? 3000 sanksiya qoyublar, nə tapıblar Lukaşenkodan? Heç nə tapa bilməyiblər. Amma görün, Azərbaycan hakimiyyəti ilə bağlı 3000 yox, 5 sanksiya qoysalar, nələr çıxar ortalığa? Ona görə də bu bir blef idi. Azərbaycan hakimiyyəti bunu etiraf edir ki, beynəlxalq aləmlə bu işi daha bacarıqla aparır. Çünki bu qərb diplomatları və siyasətçiləri daha səmimidirlər. Onlar belə deyilən hər sözə inanırlar, olduğu kimi qəbul edirlər. Görünür, bu sovet məktəbi keçmiş, siyasi məqsədlər üçün bütün vasitələri məqbul bilən bu avtoritar liderlərin dilini hələ də öyrənə bilməyiblər. Deməli, o blefdən istifadə edib, qərbi şantaj elədi ki, cüya bütün əlaqələr kəsiləcək qərblə. Az qala ABŞ-da təhsil alanların hamısı agent elan olunacaq, bütün münasibətlər kəsiləcək, gediş-gəliş dayandırılacaq. Bütün bundan sonra artıq bir addım geriyə çəkiləndə, sülhlə bağlı müəyyən razılaşmalara gedəndə, iki tərəfli münasibətlərlə bağlı müəyyən razılaşmalara gedəndə, hardasa beynəlxalq aləm də biraz rahatlamış oldu. Yəni, əgər müqavimətsiz həmin bu sülhə getmiş olsaydı, beynəlxalq aləm deyəcəkdi ki, bu tamamilə normal bir davranışdır, çox yaxşı gəldi sülhə, indi ardınca da demokratiya. Amma bu müqavimətlə sülhə getdiyinə görə, indi ümid edir ki, ən azı bu qarşıdakı iki ayın ərzində demokratiya baskıları ilə Azərbaycana böyük bir təzyiq olmasın. Çünki indi bu saat hamının, dediyim kimi, gözləri ona dikilib ki, Azərbaycanla Ermənistanın arasında nəhayət sülh həll olunsun, Rusiya regionundan çıxarılsın, nəhayət artıq 3-cü Qarabağ savaşı ehtimalı aradan qalxsın, açığı burada Paşinyan hakimiyyətini qorumaq marağı da var, nəhayət Rusiyanın Paşinyan hakimiyyətini devirmək imkanı aradan qalxsın və ondan sonra biz Azərbaycan hakimiyyəti ilə demokratiya söhbətləri də edərik. Yəni, əlaqə təqribən bu formadadır ki, deməli, Azərbaycan hakimiyyəti
Elə bil ki, demək bu acını, əslində bu növbədən kənar və saxtalaşdırılması şübhə doğurmayan seçkiləri dünya ictimaiyyətinə o yanına biraz şirin qoşub verir ki, sülhlə bağlı addımlar atıldı, qarşılıqlı bir-birinə Azərbaycanla Ermənistan tərəfindən jest edildi, hətta Ermənistan biraz da qabağa getdi, BMT-nin iqlim dəyişikliyi üzrə sammitinin Azərbaycanda keçirilməsinə razılıq verdi, özü də namizədliyi, öz namizədliyini geri götürdü, qoy Azərbaycanda keçirilsin, yeri gəlmişəm burada, həm də yəqin ki, o xərci bizə yükləmək də var da, onlar pragmatik hakimiyyətdirlər, onları belə şeylər az maraqlandırır ki, təmparaq olsun, böyük şov olsun, onlar konkret onlandırsa, onlar əllərinə düşən pulu gedib uşaqlıya verərlər, başqa bir şeyə verərlər. Başa düşürlər ki, Azərbaycan hakimiyyətinin bu zəifidir də. Növbəti bir sammit olsun burada, çoxlu qonaqlar gəlib getsin, Azərbaycan buna ev sahibi eləsin, yenə də 100 milyonlar xərclənsin bu sammitə. Amma hər halda bir xoş həm də mesajdır, məramdır. Azərbaycan tərəfindən ev sahibliyi edilməsinə razılıq da verildi və belə görünür ki, kommunikasiyalarla da bağlı, sülhün şərtləri ilə də bağlı əsas prinsipial razılaşmalar artıq var. Ona görə həqiqətən də ümid yaranır ki, sülhlə bağlı müəyyən bir inkişaf ola bilər və dediyim kimi bu prosesin içində İlham Əliyev də özünə lazım olanı götürür. Deməli, bütün dünyaya lazım olan həmin o sülhün sürətlənməsidir və ona görə də dünya məmnundur bu saat. O daha bir seçkinin saxtalaşdırılması nisbətən kiçik məsələ kimi görünür dünyanın gözünə. Onsuz da burada bir 20-dən artıq seçki saxtalaşdırılıb ata-oğul Əliyevlərin dövründə. Biri də artıq olsun. Amma eyni zamanda sülhün əldə olunmasına daha böyük şey kimi baxırlar. Açığı görünür, həm də burada bir faktor da var da. Onlar da başa düşürlər ki, onsuz da Azərbaycana demokratiya seçki təqvimi ilə gəlməyəcək ki. Azərbaycanda seçki təqvimi ilə əvvəla heç seçki keçirilmir. İlham Əliyev indi bir prezident yaradıb ki, nə prezident, nə parlament seçkiləri onsuz da seçki təqvimi ilə keçirilmir ki. Deməli, nə zaman İlham Əliyev istəyir, onda keçirilir. Deməli, nə zamanda xalq istəyər, onda da keçirilə bilər. Ona görə də beynəlxalq aləm üçün də prinsipə hesab olunur ki, seçki onsuz da seçki təqvimi ilə yox, regionda və xalqın nəzərində demokratiyaya ciddi tələbat yaranında gələcək və bu baxımdan əlbəttə ki, bu üç hadisənin arasında əlaqə var və Azərbaycan hakimiyyəti növbəti dəfə seçkini xalqdan oğurlamasına çox kəskin beynəlxalq reaksiyalar olmasın deyə sülh prosesi ilə seçki prosesini paralel aparacaq ki, dünyanı şantaj eləsin ki, bax üzərimə bərk gəlsəz sülhü pozaram. Görün nə günə qalmışıq. Deməli, sülh bizə lazım, amma Azərbaycan hakimiyyəti bundan dünyaya qarşı istifadə edir ki, bax, üzərimə bərk gəlməyin, ha, üzərimə bərk gəlsəz, gözlədiyiniz, çox arzuladığınız bu sülh prosesini yenidən ertələyərəm.